Salamlar əziz dostlar, mən Viking Sonal və biz D-Trigger 2-ni davam edirik. İndi baxaq, geri Afrikada bizi nə gözləyir. Hər şeyi upgrade eləmişəm, yəni hər şeyi hazırdır. Bir də bunu da düzəldik. Hədi, niyə ki, pulumuz yoxsa yoxdur. Soyuq soyqırmaq. Hayda, bir saat. Yox, qızları əldeyim, hansı qızlar çatmış. Neysə, Afrikaya gedirik. What do we have here? I'll take that. Call me Jeff. Down.
okay. Mara çox hoş, o düzəldək. Hələ 19 dəqiqə lazımdır. Okay. Bu xırxır səslərə də fikir verməyin. Killing time. Thank you.
see what we have here. Come in handy. I'll take that. Oh, next one. What do we have here? Bu missiyaları oynamaq mütləq lazımdır, qardaşlar və bacılar. Bunları oynadıqca həm pul gəlir, həm də ki qızıl udmaq şansı var. Thanks. Damn it, I smell from it.
protect him. Come on, come on! Bunu nəzərdə tuturdum. Hələ ki oynayaq, görək də başımıza nə gəlir. Baxaq görək. Dörddə iyi. Bunu da oynayaq. Onu da keçək, vəsə. Come in handy.
might come in handy. What do we have here? Nəsə, bir dəqiqə qalıb gözləməyə həvəsi olan gözləsin, gözləməyə həvəsi olmayan isə biraz bıraxsın videonu. Here you go. Killing time. What do we have here? Etrafa baxıram, görəyim o dinamitlərdə nə var.
do we have here? Oh, that was close. Yolla göstərməlisən ki, mən nə edəmişəm. Neysə, 19 dəqiqə daha gözləməyə həvəsi olan gözləsin. Mən amma gözləyən deyiləm. Sağ olun, qardaşlar. Özünüzə yaxşı baxın, özünüzü qoruyun. Sağ olun.